أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته. Grupte bir بسؤال paylaşılmıştır. sual bir hədisdir. Həman hədisin şərhi barəsində verilmişdir. Həman hədisdə Allahun Resulü sallallahu alayhi ve sellem fitnələr vaxtı ibadət etmək mənim yanıma hicrət etmək kimidir. buyulmuşdur Allahun Resulü sallallahu alayhi ve sellem. Elə sual da bundan ibarətdir ki fitnələr vaxtı nə deməkdir? Yəni fitnə ümumiyyətlə nədir? Və niyə buna görə bu qədər böyük mükafat ayrılmışdır? Fitnə vaxtı ibadət etmək tam olaraq bunu anlamaq üçün e, təbii ki, ilk öncə hədisin orijinaldan mətninə baxıb və sonra bu barədə verilən təfsirləri sizin diqqətinizə çatdıracağam dəyərlim müsəlmanlar çox diqqəti ilə mövzuya qulaq asmaq lazımdır çünki bu fitnəni bu günə qədər dünya görməmişdir. Yəni bu gün dünyada baş verən bu fitnə fasad ki vardır hələ hələ dünyada hələ şey baş verməmişdir ki bugünkü qədər insanlara insanları şeytan necə məşğul etmişdir həlasını bir şeylə təsəffür edirsinizmi? Fitnəfəsət o qədər çoxalıb ki bu əvvəllər iki nəfər arasında baş verərdi. Necə iki bu fitnə ilk dəfə ilk dəfə yer üzündə Adəm əleyhissalamın iki oğlu arasında baş vermişdir. Yəni qısqançlıq zəmininində Bir qardaş digər qardaşı qısqanmış və nəticədə öldürmüşdür. Bu fitnə-fəsadin sonudur, ölüm. Və amma sonra bu ailələr daxilinə, ailələrə daxil oldu. Günümüzdə ailələrin içində fitnə-fəsad vardır. Şeytan girmiş bacı-qardaşın arasına, oğul-atanın arasına, ailələri qarışdırmış və bununla doymamış <coughs> öz miqyasını böylədirək tayfaların arasına el obanın arasına qarış qarışıqlıq salmış və nəhayət biz bu günümüzdə onun ən maksimum səviyyəsini görürük. Dünya fitnə fesadın içində məhv olub gedir. Dünya ölkələr bir-birinə qarışmış fitne fesadın sayesinde. Bu meseleni dakik araştıranda görürsen ki, heç birinin hakkı yoktur bu kadar ki, yani haklı yere huzum etmir. Heç biri haklı değil. Belki de ikisi de günahkardır. Bazen böyle olur. Bazen heç biri günahkar değil, ama fitneye düşmüştür. Bakın ona göre de bu meseleye o kadar dikkat etmek lazımdır ki, Çünki bunun əsli səbəbi, əsli səbəbi şeytandır. Niyə? Şeytana neft lazım deyil, qızıl lazım deyil. Ölkə lazım deyil, hakimiyyət lazım deyil. Şeytan bunların heç birini istəmir. Çünki şeytan bu məsələlərdə alimdir, elimlidir, məlumatlıdır. O bilir ki, qızıl, neft, sərvət buna fayda verməyəcək. Şeytana lazım olan budur ki, səbəb nə olursa olsun, insanları bir-biri ilə düşmən etmək, nəhayət hər iki tərəfi cəhənnəmə yollamaq lazımdır. Şeytana bu lazımdır. Biz cəhənnəmə gedək. Daha bu cəhənnəmə getmək üçün bizi ya zina elətdirər, ya faizə pul götüzdürər, ya bir-birimizi qatil eliyər, ya bir-birimizi böhtan atan eliyər. Axır bir yol da sonunu cənnəmə aparır. Baxın, şeytana lazım olan bu sonluqdur. Bu adam cənnəmə düşsün. İndi dünyada o şeytanun əlinə ən böyük fürsət düşüb. Dünya çapında insanları qarışdırmışdır bir-birinə. İnanın ki, insanlar bəzən düşmənçilik edir. Tam səbəbini bilmir, niyə düşmənçilik edir. İnsanlar bəzən döyüşürlər bir-biri ilə. Amma onlardan araşdıranda ki, bunlar niyə döyüşür, tam səbəbini tapmaq olmaz. Niyə qarışmısan bu döyüşə? Bax, səbəbi bu hədis göstərir bizə. Daha doğrusu, çarəsini üzr istəyirəm. Çarəsini hədisdə Allahın Rəsulu bizə göstərir ki, bu şeytanın qurduğu bir oyundur, ey Allahın qulları sizi cəhənnəmə aparır ha diqqətli olun bu fitnə fəsaddan qurtulmaq üçün yol budur indi hədisin orijinalına müraciət eləyək əslində bu hədis 2 3 versiyada rəvayət olunmuşdur hədis maqil bin yasər maqil bin yasər rəziyallahu anhu tərəfindən rəvayət olunmuşdur Hadisin ve siyasi İmam Müslimə görə el ibadatu fi'l harc fi'l harc ke hicrati ilayya kimi buyurulmuşdur. Hər vaxtı ibadat etmək mənim yanıma hicrət etmək kimidir. İmam Müslimin versiyasında belədir. E, hər hər sözü Hele bizim milli leksikonumuzda da vardır. Biz deyirik hercimert. Yani karışıklık, fitne fesat, alem deyip birbirine. Kim ne istiyor bilinmir. Böyle bir döneme herz deyirlər. Herz. Herz Yani herz Fitne fesat. Böyle vaxtı ibadet etmek Allah'ın Resulü deyir. Mənə Məniyənə məhcirət etmək qədər mükafatı vardır. Amma bu İmam Əhməd də isə hədis: "Əməlü fil harci kehicrəti ilayya." Harc mərzlik vaxtı əməl etmək məniyənə məhcirət etmək qədər qiymətlidir. Burada əməl etmək deildi. İmam Təbərani də isə "Əlbədatu fil fitnəti kehicrəti ilayya." E, fitnə zamanı fitnə zamanı ibadət etmək mənim yanıma hicrət etmək kimidir. Deməli bu 3 üç versiyanın üçü də eyni məna daşıyır. Üçü də bizi başa salır ki, fitnə fəsad, qarışıqlıq olan vaxtı ey Allahın qulları, fitnə fəsada deyil, ibadətə qaç. Bax, yolu, çarəsi budur, dəyərli müsəlmanlar. Dəyərlim Süleymanlar. Baxın, bizlər bunu hökmən deildir dünya çapında düşünək. Gəlin özümüzə qayıdaq. Elə ki gördün ailə arasında söz söhbət yaranır. Bunun fitnə olduğu hardan bilinir? Fitnə odur ki, yersiz yaranır. İnsanlar tam səbəbini bilmir və hamı müdaxil olur həmin mövzuya baxırsan ki ailədə hər kəs qohum əqrəba eyni mövzuya kilidləniblər. Biri bir tərəfi, biri digər tərəfi müdafiə edərək bütün nəsil qarışmışdır bir-birinə. Baxın, belə vaxtı siz siz olun. Mövzuya əsla qarışmayın. Necə ondan xilas ola bilərsən? Əl ibadatu fil harci ke hicrəti ilayh. Kim fitnə fəsəd vaxtı ibadətə məşğul olsa elə bil ki mənim yanıma hicrət etmişdir. Hicrət siz bilirsiniz ki Allah Subhanahu taala Qurani-Kərimdə dəfələrlə muhacirləri tərifleyir. Yəni hicrət edənlər. Hicrət edənlər Allah Subhanahu taala üçün o qədər qiymətlidir ki bütün muhacirlərin günahını bağışlamışdır. Çünki muhacir kimdir? Günahdan Allah'a doğru qaçır fitnə fəsaddan Allah'a qaçır. Elimsizlikdən elmə qaçır. Bu adam xilas olmaq istəyir. Hə, deməli kim xilas olmaq istəyirsə, Allah onu xilas edəcəkdir. Ona görə də dəyərlə müslümanlar. Harçan fitnə fəsad gördünsə, hökmən və hökmən sən həman fitnədən uzaqlaş, ibadətlə məşğul ol. İbadət dedikdə, yəni özübə görə əlin çatacaq ibadətin hansı növüdürsə onu elə. Namaz ibadətdən sayılır. Namaza çəkil. Allahın kitabını öyrənmək, Allahın rəsulunun hədislərini öyrənmək ibadətdəndir. Ya da bununla məşğul ol. O söhbətlə məşğul olma. Baxın bu günləri sosial şəbəkələri araşdırırsan və orada görülür ki, hələ burax bu cahilləri Hələ müsəlmanlar nə qədər bir-birilə konfliktlər yaşayır. Məzəhəblər arası, eyni məzəhbədə yaşayanlar arası bir ayə naz vardır, həmin ayə barəsində insanlar fitnə-fəsada düşür. Halbuki oturub onu araşdırmaq lazımdı, elmi ilə elm adamlarına müraciət etmək lazımdı. Bunlar isə hərəsi öz fikrini deyir və beləliklə də fəsad genişlənir və nifrət artır baxırsan ki bu da müsəlman o biri də müsəlman ikisi də Allah'a ibadət edirlər amma bir-birinə öldürəcək qədər nifrət edirlər baxın bu din deyil bunun içində kim qaldı bədbəxt olacaq yəni bu mövzulara kim müdaxil oldu və bu mövzuları araşdırdı bədbəxt olacaq Ona görə də heç vaxt sosial şəbəkələrdə filankəs-filankəsə cavab vermə, ona qulaq asma. Filankəs belə demişdi, səs yazısı paylaşıldı. Ona qulaq asma. Heç kəsin gizli çəkilişlərinə baxmayın. Gizli qulaq ə, səs yazılarına qulaq asmayın. Çünki o əməlin özü düzgün deyil. Özü düzgün deyil. Gizli onun gizli səsi yazılıb. Nədən gizlin? Niyə? Bəlkə o məhrəm bir söz danışacaqdı. Niyə onu sən yaydın insanlara? Və ya xoçdur ki bu ona cavab verir. Cavabı nədir? Bu da Qur'anland danışır, o da Qur'anland danışır, amma bir-birindən nifrət edirlər. Bu necə Qur'anland danışmaqdır ki, nifrət edilir bir-birinə? Bəli, deməli Qur'anland təkcə Qur'anland danışmaq kifayət deyil. İnsanın niyyəti də xalis olmalıdır. İxlas təmiz. Niyyətin təmiz olsa, müsəlman qardaşını alçaltmazsan. Başqa bir müsəlmanı alçaltmazsan, onu rusva etməzsən, onu pärt etməzsən. Əgər bir müsəlmanı başa salmaq lazımdırsa, onun Nasir Dövlümüzdə el telefonu var. Sosial şəbəkələrin şəxsi görüşlər növü var. Şəxsisinə yazırsan ki, ey mənim müsəlman qardaşım, eşitmişsən, sən belə söz danışmısan. Qardaşım, mənim bildiyim bu ayə hədisə görə deyəsən bu məsələ hələ deyil. Gəlsən onu bir öz aramızda araşdıraq. Yəni niyə öz aranızda araşdırmırsınız ki, insanlar sizə alim desin dəyə, insanların arasında mən onu e, pərsəttdim, yerinə otuzdurdum. Və sonra 3 gündən sonra o bir səbəb tapır və o sənə cavab verir, rədiya verir və beləliklə həmin gün o qələbə qalır. Bir dəfə sən, bir dəfə o bunu da edən şeytandır. Çünki onun da sənin də tərəfdarlarını yaradır. Çünki həmişə biri dəyən olsa, o zaman ikinci tərəf sıradan çıxar. Bir dəfə bir tərəf qələbə qalır, bir dəfə digər tərəf qələbə qalır və beləliklə də iki tərəfin adamları düzəlir. Şeytana da lazım budur. Dəstə düzəlsin. Bir-birinə nifrət edən dəstələr. Hökmən bunlardan biri digərini vuracaq bir yerdə. Çünki nifrət bəsləyərək yaşayırlar. Həmən nifrət vaxtı heç bir ibadətdən söhbət etmək olmaz. O namaz qılanda da bu fitnəni düşünəcək. Quran oxuyanda da bu fitnəni düşünəcək. Ona görə də dəyərli insanlar, qətiyyən müdaxilə olmayın. Heç vaxt tıklamayın onların bu mövzularını. Çünki o sizə zərər verəcək. O sizə zərər verəcək. Fitnə fəsada girməyin. Bir ailədə mübahisə oldu, müxalifə etməyin. Çalışın ədalətlə hər iki tərəfi sakit etməyə çalışın, sakit etməyə. Yəni bəzən ədalət haqqı bərpa etmək kimi əslində ədalət haqqı bərpa etməkdir amma haq dediyin, haq dediyin ağıl başda olur. Fitnə fəsadin içində haqqdan söhbət gedə bilməz. Çünki fitnə fəsadin içində nə qədər də haqlı olsan, həmin adamın əleyhinə danışsan sənə nifrət edəcək. Çarəsi sakit qalıb ikisini də sakitləşdirəcək mövzulara, mövzularla onlarla danışmaqdır ki, sakitləşsinlər. Çünki sakitləşəndən sonra beyin ağlı düşünür və ondan sonra çara axtarılır. Fitnə fəsadin içində beyin qızmış, həyəcanın içində ölüm düşünür. Bunun içində nə nəsihət, heç bir nəsihəti qəbul etməyəcək. Ta ölüm düşünənə qədər onun cəhənnəmə düşməsini arzu edəcək iki müsəlman bir-birinə qarşı. Görün nə qədər qorxulu şeydir. الله الرسول صلى الله عليه وسلم بيمشتر إن بين يدي الساعة أياما يرفع فيها العلم وينزل فيها الجهل ويكثر فيها الهرج والهرج القتل متفق عليه بو حديث سهلين ده اتفاق مش حديث ده. الله الرسول صلى الله عليه وسلم بيمشي Qiyamətə saylı günlər qalıb. Qiyamət çox yaxındır. Onun əlamətindəndir. Elm olmayacaq. Elm olmayacaq. Elə bil bu günümüzdən danışılır. Yəni hərəsi özünü alim sayıb fitnə-fəsadə səbəb olurlar. Elm olmayacaq. Cahillik insanların üzünə yağacaq. Bu nə deməkdir? Yəni əslində elimlə danışır, amma cahil kimi danışır. Yəni bu adam elm oxuyub, alim kimi danışmalıdır. Alim necə danışır? Alim mübahisə vaxtı əks tərəfi alçatmağa çalışmır. Alim mübahisə zamanı əks tərəfi oyatmağa çalışır ki, oyan ey qardaşım, yəni qardaşı kimi. Məsələn, ata öz övladını necə nəsihət eləyir? Heç görmüşük ki, ata öz övladını alçaldaraq, insanların içində rusva edərək nəsihat etsin? Yox, əksinə, əybinü örtür. Evdə danışır, təkliyə çəkir, deyir: "Oğlum, bu nə istirsən görmüsən. Bunu etsən belə olar, elə olar, pis olarsan, insanlar səni e sənə əyibli kimi tanıyar. Bax, beləcə niyə övladlarımızla gizli nəsihat edirik? Qardaşlarımızı isə sosial şəbəkələrdə rusvay edirik. Deməli fitnədir, elm deyil. Elm olsaydı insanlar bir-birini alim kimi, cahil kimi deyil. Cahil kimi. O söz söhbətinin ki sonu döyüşlə, dava ilə, söyüşlə bitir, nə alim. Cahillər bir-biri ilə mübahisə edir kimidir. Və Rasulullah sallallahu alayhi və sallam buyurur: "Elm qalxacaq", yəni elm gedəcək. Zahillik gələcək insanların üzərinə və hərzmərzlik çoxalacaq. Sahabələrdən soruşurlar: "Ya Rasulullah, hərz nədir?" Əslində sahaba lüğətlə bilir bu nə deməkdir. Yəni demək istirir tam olaraq nədir bu? Allahın Rəsulu deyir ki, o döyüşdür. İnsanlar döyüşəcəklər bir-birinə. Əl qatacaqlar bir-birlərinə. Baxın, elimin sonuna bax bir-birinə əl qatır. Deməli fitnə fəsaddır. Ona görə də Bu gün də fitnə fasaddır dəyərlilər insanlar. Bu fitnə fasadın içindən qaçmaq istəyirsənsə, xilas olmaq istəyirsənsə əmələ başla, əmələ. Necə ki, hədisdə Allahun Resulü sallallahu alayhi və sallam bir versiyasında dedi: "İbadəti çoxaltdar." Bir versiyasında dedi: "Əməli çoxaltdar." Deməli, əməl, yəni ibadətdən olan əməllərinizi çoxaltdar. Əməl yoxsa əml iş görmək demək idi. Yəni iş edib ət tikmək yox, yük daşımaq yox. İbadətini çox aldı. Yəni namazı çox aldı. Uzaqlaş namazla məşğul ol. Bir kitab götür, Allahın dinini sənə öyrədən kitab. Onunla məşğul ol. Və yaxud da ki 2-3 tələbə götür, onlara Allahın kitabını öyrət, hədis elmlərini öyrət, İslamda baş vermiş hadisələrdən danış ona. Yəni 2-3 nəfəri yetişdir. Və ya hətta ki öz ailənlə məşğul ol. Yəni insanları burax, get öz ailənlə məşğul ol. Yəni ailəvin dininə bax. Övladların nə qədər Allahla, Allah, Allah barəsində məlumatlıdır. Yəni bunlarla məşğul ol. Və ya hətta ki Allah qorusun, Allah qorusun, ən sonu, yəni heçcür bu fitnədən qurtulmaq olmur. Hər yerə müdaxil olublarsa O zaman insanlardan uzaqlaş. İnsanlardan uzaqlaş. Hətta Allahın Rəsululu sallallahu alayhi və sallam buyurur ki, bir heyvan götürüb dağlara çəkil, orada heyvanını saxla, onun südündən, yağından ye, yəni insanlardan uzaq ol. Ona görə ki, için əgər insanların içində bu fitnə fəsaddan qurtula bilmirsənsə, tərk et. Tərk etmə də bir zaman olmalıdır. Çox uzun zaman olmamalıdır. Çünki Biz cəmiyyət olaraq birlikdə yaşamaq məcburiyyətindəyik. Bir-birimizi haçana qədər tərk edərik ki, ola bilsin özümü düzəldənə qədər təklikə çəkilin ki, biraz əsəblərim, biraz düşüncələrim təmizlənsin, sakitləşsin və sonra yenə də biz insanların içində olub mübarizəyə davam etməliyik. Bu günümüzdə bu günümüzə görə danışsaq, təklikə çəkilməyə ehtiyac yoxdur. Bu günümüzə görə danışsaq, özümüz ilə məşğul olmağa geniş şərait vardır. Geniş şərait. Elhamdülillah. Yəni bu sosial şəbəkə şəbəkələrindən yaxşı istifadə də vardır da. Yəni Allahın əlimi yayla bilər. Sən ətrafına 5-10 nəfər toparla və birlikdə olun. Məsələn, ola bilər ki, heç elm adamı deyil. Çünki indi bu dəqiqə ən çox elm adamları qarışmışdı fitnə fəsada. Ola bilsin, heç o qədər də elmi adamları deyil. Baxırsan ki, 5-10 nəfər bir qrup düzəldir. Məsələn, günün müəyyən vaxtı orada kitab oxuyurlar. Sakitcə. Heç kəsin sözünü danışmırlar. Allahın sözünü danışırlar, Rəsulullahın sözünü danışırlar. Əməllərin fəzilətlərindən danışırlar ki, insanlar hələ bir sakitləşsinlər. Bəli, dəyərli müsəlmanlar. Fitnə fəsad bunun sonu cehənnəmdir. İstəyirsənsə cəhənnəmdən xilas olasan. Fitnəfasatlı mövzulara heç vaxt müdaxilə etmə, uzaq dur, sakit ol, xarakterini sakitləşdir, özünü e, dəvalı, mübahisəli mövzulara salma, ibadət ilə məşğul ol. Bax, beləliklə də Allahın zəfəri səndə qələbə çalacaqsan, şeytana qələbə çalacaqsan, zəfər gələcəkdir sənə. Və hər zaman da belə olmuşdur. Və bu hətta səhabələr zamanında da olmuşdur. Səhabələr belə belə zamanda Kəbəyə sığınırdılar. Gedərdilər Kəbəyə sanki uzun müddət etiqaf kimi. Ancaq ibadət edib orada dərslər verər, namazla məşğul olar, dünya ilə məşğul olmazdılar. Bir dişə çörəyi bir yerdən Allah Subhanahu taha onların yetirilirdi. Ki ən mühüm olan şey din əldə qalsın deyə. Bizlər də bu gün çarayımız budur. Allah Subhanahu taala muvaffaq etsin və müsəlmanları ayıltsın ki, başlarını qarıştıran şey şeytandır, fitnə fəsaddır. Bu bizim dinimizi əlimizdən alacaq. Bir bunu anlasaq sakitləşərik. Vel ilmu inda Allahu taala və axiru da'wana en elhamdu lillahi <Sessizlik> rabbil alamin və salamun aleikum. ورحمه الله وبركاته